Yəqin ki, bu cümləni çox eşitmisiniz də. İngiliscə mükəmməl danışmaq üçün İngiliscə düşünməyi bacarmaq lazımdır. Təbii ki, məntiqi cəhətdən bu cümlədə qeyri-adi heç bir şey yoxdur. İstənilən bir danışmaq üçün sən həmin dildə düşünməyi bacarmalısan. Amma gəlin baxaq, o düşünməyi necə qazanmaq lazımdır, onu bizə izah edirlərmi? Bütün kurslarda görürsünüz, sizə deyirlər ki, İngiliscə düşün, İngiliscə düşün, İngiliscə düşün. Yalnız bunu deyirlər. Amma yaxşı, burada bir sizə tipslər verilirmi? Bir metodologiya verilirmi? Bir yol göstərilirmi? Bələdçilik edilirmi ki, yaxşı, mən necə İngiliscə düşünüm? Bu tərəfdən mənə İngiliscə düşün deyirsən, o tərəfdən qrammatika və söz əzbərlədirsən, o zaman necə düşünəcəm? Yaxşı, bəs öz ana dilimizi necə düşün? Ümumiyyətlə, düşünmək deyəndə nəyə nəzər tuturuq biz? Dostlar, həmişə bu bölünməni edirəm. Var fənlər, ingiliscə subjects dediyimiz, riyaziyyat, fizika və s. ki, bunlar düsturlarla öyrənir. Və o düsturlarla hər hansısa bir məsələni həll edərkən bizim tələsməyə ehtiyacımız olmur. Sakit, soyuq başla, səhv düz edib nəticə çıxardırıq. Bir də var sosial elmlər. Yəni, dolayısıyla burada artıq dil də bunun içərisində daxildir. Yəni, kommunikasiya üslubu. Burada sənin vaxtın yoxdur artıq yavaş-yavaş danışasan, səhvlərini düzəldə-düzəldə danışasan, qrammatikanı düşünə-düşünə danışasan, görəsən bu söz burada doğru səslənəcəkmi, bunu da... Dildə belə bir şey yoxdur. Hə, bax, düşünmək burada sizin köməyinizə gəlir ki, necə ki, bax, mən hal-hazırda danışıram, düşünmədən danışıram, belə deyək, belə kobud səslənsə də belə çıxır. Yəni, düşünmədən danışmaq əslində şüuraltı danışmaq deməkdir. Var şüurlu şəkildə, yəni consciously İngilislər buna deyir, thinking, yəni mən yəni düşünə-düşünə belə deyək də, yəni şuur səviyyəsində danışmaq, yavaş-yavaş. Bir də var şüuraltı danışmaq. Yəni düşünmədən burada, yəni ki, düşünmürəm, heç bir fikir ağlıma gəlmir, o mənada deyil. Sadəcə olaraq fikirləşə-fikirləşə danışmıram. Sözlər ağzımdan sanki belə rahat şəkildə çıxır. Yəni cümlə quruluşları mənim beynimdə artıq qəlibləşmiş formadadır. Yəni sual çıxır, necə qazanaq bunu, necə əldə edək? Söz əzbərləmədəmi? Xeyr. Qrammatika əzbər? Xeyr. Zaten siz bunun artıq uğursuz bir metodoloji olduğunu görmüşsünüz. Dostlar, düşünməyi qazanmaq üçün birinci səbirli olmalısın. İkinci, düşünməyi qazanmaq üçün sənə yalnız və yalnız və yalnız 3 dəfə təkrar edirəm, dinləmə lazımdır. Dinləmə olmadan sən heç bir zaman o dildə düşünməyi bacarmayacaqsan. Nə qədər oxursan oxu, nə qədər çalışma işləyirsən işlə, nə qədər yazırsan yaz. Dinləmə olmasa düşünə bilməyəcəksən. Bax öz uşaqlığına. 5 yaşında, 6 yaşında uşaq. İlk dəfə məktəbə gedir. Yaza bilmir, oxuya bilmir, qrammatika bilmir. Amma danışır, gözəl danışır. Yəqin ki, bu cümləni çox eşitmisiniz də. İngiliscə mükəmməl danışmaq üçün İngiliscə düşünməyi bacarmaq lazımdır. Təbii ki, məntiqi cəhətdən bu cümlədə qeyri-adi heç bir şey yoxdur. İstənilən bir danışmaq üçün sən həmin dildə düşünməyi bacarmalısan. Amma gəlin baxaq, o düşünməyi necə qazanmaq lazımdır, onu bizə izah edirlərmi? Bütün kurslarda görürsünüz, sizə deyirlər ki, İngiliscə düşün, İngiliscə düşün, İngiliscə düşün. Yalnız bunu deyirlər. Amma yaxşı, burada bir sizə tipslər verilirmi? Bir metodologiya verilirmi? Bir yol göstərilirmi? Bələdçilik edilirmi ki, yaxşı, mən necə İngiliscə düşünüm? Bu tərəfdən mənə İngiliscə düşün deyirsən, o tərəfdən qrammatika və söz əzbərlədirsən, o zaman necə düşünəcəm? Yaxşı, bəs öz ana dilimizi necə düşün? Ümumiyyətlə, düşünmək deyəndə nəyə nəzər tuturuq biz? Dostlar, həmişə bu bölünməni edirəm. Var fənlər, ingiliscə subjects dediyimiz, görürsünüz necə, açın onun transkriptinə baxın, bütün oradakı sözlər, cümlələr, qrammatika qaydası darmadağın olub. Amma ingilisdir, real ingilis dili odur. Həmçinin də biz indi, yəni qrammatika metodu ilə, söz əzbərlənmə metodu ilə bir ingilislə öyrənən insan ingilislə danışanda nə olur? Onu başa düşməyə çalışır. Çünki heç bir zaman dinləməni öyrənməyib. Aksent buna yaddır, sözlərin tələffüzü yaddır. Bu həmişə individual şəkildə akademik sözlər öyrənir, amma ingilisini danışdığın 90% idiom collocation frazadır. İndi bu adam bilmir, onu mu başa düşsün, yoxsa onun dediklərini tərcümə edib, bir də bundan sonra ona nə cavab qaytaracaq, onu mu fikirləşsin. Ona görə nə olur? Conversation həmişə yarımçıq qalır. Sizdə kompleks yaranır, heç bir zaman artıq onunla danışmaq istəmirsiniz və ehtimal ki, artıq dili də öyrənməyi buraxırsınız. Qarşı tərəfdə isə sizinlə ünsiyyət qurmaq bir maraq olmur. Çünki baxır ki, yəni bu məni nə başa düşür.
Mən onu başa düşürəm. Ona görə dostlar, görürsünüz, ingilis dilində düşün deyəndə ağlınıza gələcək ilk bacarıq dinləmə qabiliyyətinizin inkişafı olmalıdır.